Bu gecə həmin gecədir ki, xanım Zəhranın da səsi gəlməyəcək. Bu gecə xanım Zəhranın şəhadət gecəsidir. Onun da naləsinin kəsildiyi gecədir. Axır saatlarıdır ömrünün. Qoy axırdan gəlim əvvələ. Deyir, axır saatlardır, baxır, deyir, ilahi sənə and verirəm bu yetim balalarımın haqqına. Həsənin, Hüseynin, Zeynəbin haqqına. Başımın üstündə ağlayan bu yetim uşaqlara and verirəm, axır saatlarında deyir ki, bizi sevən insanlar bağışla, xanım Zəhranın duasıdır. Görsən, sahib çıxırlar, o sevgi cavabsız qalmır. Onları bağışla, onlara əzab vermə. Bu gecə Həzrəti Zəhradan hacətlərimizi istəyə Allahdan istəsin. Ana qapısına gəlmişik. Ana çox mehriban olur da, ananın ürəyi mehribandır. Ona görə alimlər deyir ki, hacətlərimizi saxlayırıq əyyam-ı Fatimiyyəyə. Bu ananın qapısıdır. Elə bilin, elə ananın huzurunda oturmusunuz, dərdinizi öz ananıza deyirsiniz, Həzrət Zəhraya deyirsiniz.